13 mart 2025-ci ildir və həftənin cümə axşamı gündür dəyərli izləyicilər. Bir son dəqiqə xəbərini sizinlə bölüşmək istəyirəm. Yellow Bankda filial müdiri müştərinin çənəsini sındırıb. Çox qəribə bir xəbərdir. Yellow Bankın filialında müdir müştərini döyüb. Musavat.com xəbər verir ki, bu barədə məlumatı tanınmış vəkil Agil Layiç özünün Facebook səhifəsində paylaşıb. Vəkil qeyd edib ki, filial müdiri Vüqar Xəlilov xidmətin gecikməsinə etiraz edən müştərini döyüb. Stat, müdir əvvəlcə müştəriyə basbayra deyib, sonra döyərək çənəsini sındırıb. Bu qədər qudurğan adamı hələ də filial müdiri kimi saxlayırsınızmı deyə vəkil sual edib öz sosial şəbəkə statusunda. Agil Layiç həmçinin Azərbaycan Respublikasının Mərkəzi Bankına sual ünvanlayaraq soruşub, belə şəxsin bank müdiri attestasiyası hələ də qüvvədədirmi? Gerçəkdən də anormal bir situasiyadır. Müştəri əgər gecikməyə etiraz edirsə, onu bu cür həm təhqir edib, həm döyüb, həm də çənəsini sındırmaq hal-hazırda deyəsən bəzi banklarımız da böyük mənada artıq dərəbəylik şəraitində işləyirlər və qoçu kimi aparırlar özlərini. Ümid edirəm ki, bu məsələ ən qısa zamanda aydınlaşdırılacaq dəyərli izləyicilər.